Salam, Muğan TV-də xəbərdar izləyirsiniz. Sizinlə mənəm, Esmira Turan. Qarabağ həqiqətləri. Azərbaycanın 44 gün davam edən vətən müharibəsində qazandığı şanlı qələbə tanınmış ekspertlərin diqqət mərkəzindədir. Pakistanlı geosiyasi analitik, jurnalist analitik Malik Əyyub Sumbalın Tovuzdan Qarabağa adlı kitabında Azərbaycanın ötən 30 ildə keçdiyi tarixdən söz açılıb. Cənubi Qafqazdakı hazırki geosiyasi vəziyyət təhlil edilir. Bu, həm də 2-ci Qarabağ müharibəsindən sonra bu mövzuda yazılan ilk kitabdır. Azərbaycana ilk dəfə 2015-ci ildə səfər etdiyini deyən tanınmış jurnalist Ermənistanla sərhəddə və qoşunların təmas xəttində yerləşən yaşayış məntəqələrinə Bərdə, Tərtər, Ağdam, Füzuliyə baş çəkdiyini söyləyir. Hələ o zaman ermənilərin işğal etdikləri Azərbaycan ərazilərində törətdikləri dağıntılar və vəhşiliklərin şahidi olmuşdum. Elə o vaxt Qarabağ münaqişəsi, orada baş verənlər barədə dünyaya obyektiv məlumat vermək üçün məndə kitab yazmaq həvəsi yarandı. Sonraki illərdə də Azərbaycana bir neçə dəfə qısa səfər etmişəm, hətta işimlə əlaqədar bir neçə ay Azərbaycanda yaşamışam. Həmin müddətdə yaşadığım kitab üçün qeydlər götürürdüm. Azərbaycan haqqında geniş müşahidələr aparırdım deyə müəllif bildirib. Malik Əyyub Sumbal Tovuzdan Qarabağa adlı kitabında 20 yanvar hadisələrinə, ötən əsrin 90-cı illərində Azərbaycanın 20% ərazisinin işğalına, Xocalı soyqırımına, Azərbaycanın keçdiyi inkişaf yoluna, 2-ci Qarabağ müharibəsi zamanı Ermənistan silahlı qüvvələrinin dinc sakinləri hədəfə almasına da toxunduğunu deyir. Ötən ilin iyulunda Ermənistan silahlı qüvvələrinin Azərbaycanın Tovuz rayonuna hücumu baş verəndə bəlkə də çox adam bunun çox təhlükəli olduğunun fərqində deyildi. Bu hücum Dağlıq Qarabağ münaqişəsindəki vəziyyəti dəyişdi. Məhz Tovuz hadisələrindən sonra Ermənistanla Azərbaycan arasında münaqişə barədə kitab yazmağın vaxtı gəldiyini düşündüm. Fikirləşdim ki, dünyaya bu münaqişənin Qarabağda baş verənlərin təhlilini təqdim etmək lazımdır, deyən Malik Əyyub Sumbal Azərbaycanın 44 günlük vətən müharibəsinə dair faktları, habelə sülhün əldə olunması üçün göstərilən səylərə Azərbaycan, Rusiya və Ermənistan liderlərinin noyabrın 10-da imzaladıkları 3 tərəfli bəyanata dair məqamları da kitabına daxil edib. Müəllif deyir, müharibədən sonra Azərbaycan prezidenti İlham Əliyev azad olunmuş ərazilərə tez-tez baş çəkir. Ən son Azərbaycan prezidenti Şuşada olub və Novruz bayramını orada qeyd edib. Bu əslində Qarabağ münaqişəsini həll edən Azərbaycanın artıq regionun çox güclü dövlətinə çevrilməsinə dair dünyaya bir mesajdır. Prezident İlham Əliyev bununla həm də o torpaqların Azərbaycana məxsus olduğunu, Qarabağla bağlı bütün məsələləri Azərbaycanın öz əlində cəmlədiyini bütün beynəlxalq ictimaiyyətə, regionda marağı olan ölkələrə açıq şəkildə nümayiş etdirir. Tanınmış jurnalist kitabda həmçinin Azərbaycan xalqının mədəni irsindən, Bakının memarlıq incilərindən, ölkəmizin sahib olduğu iqtisadi və tranzit potensialından da bəhs edib. O, Azərbaycan xalqının sahib olduğu mənəvi dəyərlərin ölkədə müxtəlif millətlər və dinlər arasında olan harmoniyanın öyrənilməli, qiymətləndirilməli və tanıtdırılmalı məsələlər olduğunu vurğulayır. Beynəlxalq auditoriya üçün nəzərdə tutulan kitab ingilis dilində nəşr olunub. Gələcəkdə kitabın Azərbaycan və Rus dillərində də nəşri nəzərdə tutulur. Vətəndaş cəmiyyəti qurumları beynəlxalq təşkilatlara müraciət edib. Martın 25-də BMT-nin İqtisadi Sosial Şurasının əsas məşvərətçi statuslu üzvü olan Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Ümid Mirzəyev, Azərbaycan Minadan Zərər Çəkənlər Asosiasiyasının sədri Rey Kərimoğlu, Minalar əleyhinə Azərbaycan Kampaniyası İctimai Birliyinin sədri Hafiz Səfixanov, Dayaq Qeyri-Hökumət Humanitar Təşkilatının sədri Şahin İbrahimov, Mina qurbanlarının sosial-iqtisadi problemlərinin həllinə kömək İctimai Birliyinin sədri Məmməd Həsən Həsənov, erməni hərbi birləşmələri tərəfindən minalanmış Azərbaycan ərazilərinin xəritələrinin tələb edilməsi ilə bağlı beynəlxalq qurumlara müraciət edib. Müraciətdə BMT və beynəlxalq qurumlar işğaldan azad edilmiş Azərbaycan ərazilərini kütləvi şəkildə minalarla və təhlükəli döyüş sursatları ilə çirkləndirən yaşayış məskənlərini, kəndləri, şəhərləri viran edərək yer üzündən silmiş erməni hərbi birləşmələrinin qanunsuz əməllərinə biganə qalmamağa çağırıb. 30 il Ermənistan silahlı birləşmələri tərəfindən işğal altında saxlanılan Azərbaycan əraziləri talan edilməklə yanaşı yandırılaraq məhv edilmişdir. Bu ərazilər sözün əsl mənasında ekoloji fəlakət dövrü yaşayır deyə bəyanatda bildirilib. Müraciətdə Ermənistan hərbi birləşmələri
birləşmələrinin Azərbaycanla dövlət sərhədləri boyunca Qarabağda törətdiyi təxribatlara cavab olaraq başlayan 44 günlük müharibə nəticəsində azad edilən Azərbaycan ərazilərinin ciddi şəkildə mina problemi ilə üz-üzə qaldığı vurğulanıb. Son 4 ay ərzində 40-a yaxın mülki şəxs işğal altındakı ərazilərə, öz dədə-baba torpaqlarına, əvvəllər yaşadıkları ərazilərə, məzarlıqlara səfər edərkən minaya düşərək həlak olmuş və ya ağır yaralanmışlar. Erməni tərəfi etimad mühitinin yaradılmasına adekvat münasibət sərgiləmədən mülki humanitar hüququn prinsiplərini kobud şəkildə pozaraq minalanmış ərazilərin xəritələrini Azərbaycan tərəfinə verməkdən imtina edir. Bu da 1949-cu ildə qəbul edilmiş Cenevrə konvensiyasına və 1977-ci ildə əlavə edilmiş protokollara kobud şəkildə ziddir deyə bəyanatda qeyd edilib. Bəyanatda erməni hərbi birləşmələri tərəfindən minaların əsasən hərbi təyinatı üzrə deyil, mülki infrastruktur təyinatlı ərazilərdə işıq xətləri, kanal ətrafı, yol ayrıcıları, həyətyanı sahələrin girişləri, məzarlıqlara, çay kənarlarına, kənd və qəsəbə içi cığırlara bastırıldığı və mülki şəxslərin həyatına ciddi şəkildə təhlükə törətdiyi qeyd edilib. Vətəndaş cəmiyyəti qurumları belə bir həssas dönəmdə Human Rights Watch və bəzi beynəlxalq qurumları gizli ölüm saçan mina təhlükəsini deyil, 2020-ci il 10 noyabr tarixli bəyanatın ardından Azərbaycanın işğaldan azad edilmiş ərazilərində insan təlafatı ilə nəticələnən təxribatlar törədən, münaqişənin həllini bilərəkdən pozmağa çalışan, erməni hərbi birləşmələrinin əməllərinə haqq qazandırmağa çalışmasının yol verilməz olduğunu qeyd edirlər. Bəzi beynəlxalq qurumlar 1-ci Qarabağ müharibəsi zamanında Azərbaycan tərəfdən itkin düşən 3171 hərbi vəzifəlinin, 712 mülki şəxsin acı taleyinə biganə yanaşır. Düşmən tərəfindən dağıdılaraq viran edilmiş yaşayış məntəqələrinin, mədəni obyektlərin, sosial infrastrukturun dözülməz vəziyyətinə göz yumurlar. Son döyüş əməliyyatları zamanı Gəncədə, Bərdədə, Tərtərdə, Azərbaycanın digər şəhər və rayonlarında məskunlaşan mülki şəxslərə qarşı qadağan olunmuş kasetli bombalar, kimyəvi sursatlardan istifadəyə görə işğalçı tərəfə qarşı ittihamla çıxış etmirlər. Bəyanatın sonunda beynəlxalq təşkilatlar Ermənistan tərəfinin əsassız və münaqişəni yenidən qızışdırmaq, beynəlxalq birlik əsasında davəti alovlandırmaq kimi provokativ tədbirlərə deyil, regionda barışın, sülhün və dayanıqlı inkişafın dəstəklənməsinə, etimad mühitinin yaradılması naminə fəaliyyətlərin təşviq edilməsinə, bu xüsusda erməni hərbi birləşmələri tərəfindən minalanmış ərazilərin, eləcə də xüsusi partladıcı vasitələrdən istifadə edilməklə partlayış tələləri qurulmuş yerlərin xəritələrinin Azərbaycan tərəfinə verilməməsinə səssiz qalmamağa çağırılıb. Muğan TV-ni izləyirsiniz. Azərbaycan Respublikasının Müdafiə Nazirliyi Zəngilan rayonunun işğaldan azad edilmiş İçəri Müşlan kəndinin video görüntülərini paylaşıb. Muğan TV Müdafiə Nazirliyinin mətbuat xidmətinə istinadla həmin görüntüləri təqdim edir. İçəri Müşlan kəndi 1993-cü ildə Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunmuşdu. İkinci Qarabağ müharibəsində düşmənə sarsıdıcı zərbə vuran Azərbaycan ordusu oktyabrın 21-də kəndi işğaldan azad edib. Rusiya Fövqəladə Hallar Nazirliyinin növbəti pirotexniklər qrupu Azərbaycana gəlib. Azərbaycanın Fövqəladə Hallar Nazirliyi ilə Rusiyanın mülki müdafiə, fövqəladə hallar və təbii fəlakətlərin nəticələrinin aradan qaldırılması üzrə Nazirliyi arasında mövcud olan qarşılıqlı xoşməramlı münasibətlər çərçivəsində işğaldan azad olunmuş torpaqlarımızın minalardan təmizlənməsi əməliyyatlarında iştirak etmək üçün Rusiya Fövqəladə Hallar Nazirliyinin növbəti pirotexniklər qrupu ölkəmizə gəlib. 25 nəfər təcrübəli mütəxəssisdən ibarət olan bu qrup artıq 3 aylıq fəaliyyətini başa vuraraq Rusiyaya geri dönən digər qrupu əvəz edəcək. Gəncə Beynəlxalq Hava Limanında Rusiyalı pirotexnikləri Azərbaycan Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzinin rəisi polkovnik Mirəli Feyziyev qarşılayıb. Qeyd edək ki, Rusiya Fövqəladə Hallar Nazirliyinin pirotexniklər qrupu işğaldan azad olunmuş torpaqlarımızın minalardan təmizlənməsi əməliyyatını Azərbaycan Fövqəladə Hallar Nazirliyinin bu sahədə ixtisaslaşmış qüvvələri ilə birlikdə icra edir. Kürdəmirdə şəhidin xatirəsinə tikilən bulağın açılışı olub. Kürdəmirdə şəhid Şirəli Səlimovun xatirəsinə tikilən bulağın açılışı olub. Bulaq rayonun Sorsor kəndində Ağsu-Kürdəmir İmişli magistral yolunun kənarında tikilib. Xatirə bulağının tikilməsində kənd sakinləri də yaxından iştirak edib. Açılış mərasimində rayon rəhbərliyi, kənd sakinləri və şəhidin ailə üzvləri iştirak ediblər. Əvvəlcə torpaqlarımızın bütövlüyü uğrunda şəhidlik zirvəsinə ucalan vətən oğullarının xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Açılış mərasimində şəhid Şirəli Səlimovun qısa, şərəfli ömür yolundan danışılıb. Bildirilib ki, iki bacının bir qardaşı olan Şirəli 2000-ci ildə Kürdəmirin Sorsor kəndində anadan olub. 2018-ci ildə Füzuli rayonunda həqiqi hərbi xidmətini başa vurub. Vətən müharibəsinin ilk günlərindən xidmət etdiyi Füzuli rayonunda döyüşə qatılıb. Füzulinin, Cəbrayılın, Hadrutun və bir sıra yüksəkliklərin azad olunmasında qəhrəmancasına vuruşub.
Ağır və şərəfli döyüş yolu keçən igid əskər Şuşanın işğaldan azad olunması uğrunda döyüşlərdə şəhidlik zirvəsinə yüksəlib. Prezident İlham Əliyevin sərəncamı ilə vətən uğrunda və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Çıxışlarda 44 günlük vətən müharibəsində Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qazanılan tarixi qələbədən danışılıb. Şirəli və onun kimi şəhidlərimizin qanının yerdə qalmadığı vurğulanıb. Şəhidin atası Vüqar Səlimov göstərilən diqqət və qayğıya görə təşəkkürünü bildirib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Beynəlxalq Türk Akademiyasının büdcəsinin formalaşdırılması ilə bağlı protokolu təsdiqləyib. Sənəd 2020-ci ilin fevral ayının 28-də İstanbulda imzalanıb və akademiyanın maliyyələşdirilməsi mexanizmini tənzimləyir. Protokola əsasən Beynəlxalq Türk Akademiyasının büdcəsi Türk dilli dövlətlərin əməkdaşlıq şurasına üzv olan ölkələrin ödənişləri əsasında formalaşdırılacaq. Protokola əsasən Beynəlxalq Türk Akademiyasının büdcəsi Türk dilli dövlətlərin əməkdaşlıq şurasına üzv olan ölkələrin ödənişləri əsasında formalaşdırılacaq. Qeyd edək ki, Türk dilli dövlətlərin əməkdaşlıq şurasının strukturlarından biri olan Beynəlxalq Türk Akademiyası 2010-cu ilin mayın 25-də yaradılıb. Akademiyanın mənzil qərargahı Qazaxıstanın Nur-Sultan şəhərində yerləşir. İndi isə sabah olan hava haqqında məlumatla tanış olaq. Milli Hidrometeorologiya Xidmətindən Muğan TV-yə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə zəif duman olacaq. Gecəyə doğru yağış yağacağı ehtimalı var. Şimal küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeronda gecə 5-8 dərəcə isti, gündüz 9-11 dərəcə isti, Bakıda gecə 6-8 dərəcə isti, gündüz 9-11 dərəcə isti olacaq. Martın 26-sında Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gecə və axşam bəzi yerlərdə yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Arabir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-7 dərəcə isti, gündüz 12-17 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə isti, yüksək dağlıq ərazilərdə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza görə sabah Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteohəssas insanlar üçün əlverişlidir. Belə, Muğan TV-də xəbərdar izlədiniz. Sizinlə mən idim, Esmira Turan. Kanalımıza abunə olmağı unutmayın.